Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'nin tanınmış müğənnisi Nez qonağı olduğu verilişdə cinsi həyatı ilə bağlı səmimi açıqlamalar verib. Açıq münasibət tərəfdarı olduğunu deyən Nez cinsi əlaqədə olduğu ən maraqlı yerin kinoteatr və şəxsi təyyarəsi olduğunu bildirib. Cinsi əlaqədə olduğum ən maraqlı yerlərdən biri kinoteatr olub. Şəxsi təyyarəm var idi. Bir müddət konsertdən konsertə istifadə edirdim. Yalan nə deyim, təyyarədə belə olub, ifaçı qeyd edib.